Hur vet jag om det stannar nu? Stämmer? Inte ljud. Okej. Är det ljud också? Ljud också. Ljud också. Oj. Vad är det här? Vad är det här? Vad är det här? Jag har bara fyllt sig för att det här. Det är den avfallar hamnen för att fylla. Böjigt, sier, uşaqlar. Valideyni hamnen för att fylla. Hamı üçün burada şərait yaradır ki, hamı rahat yaşasın. Və Azərbaycandakı kimi yox. Haldan nə qarsın elə. Nə təşkilən elə yaşa. Qalar olmaz bizdə. Deyirəm ki, gündə düşürüzümə, bilmirəm, video necə çıxır. Deyirəm ki,